Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur. وَلَقَدْ خَلَقْنَا الْاِنْسَانَ ف۪ي كَبَدْ Biz insanı sıkıntı içerisinde yarattık. İnsan madem ki hayattadır, mütlak sıkıcı anlarla üzleşmesi labuddur. Kədər, qəm, qüssə, sıxıntı hər insanın başına gələcəyi haldır. Necə istəyirsən başına kədər, qəm, sıxıntı gəlsin, heç zaman üç şeyi unutma. Üç şeyi daima xatırla. Birincisi, bil ki, Allahdan sənə rəhimli heç kim ola bilməz. İkincisi, sənin qəm, qüssəni Allahdan başqa daha yaxşı heç kim bilə bilməz. Üçüncüsü, başına gələn bütün kədərdən, qəmdən, bütün şərlərdən, sıxıntıdan Allahdan başqa kimsə səni qurtara bilməz. Nə olursa olsun, əlivi açıb Allah Azza və Cəlləyə dua etməyi unutma.